Salam əziz miqyas sertifikasiyaya hazırlaşanlar. Bugünkü mövzumuz basketbol mövzusudur. İlk öncə basketbolda bəzi vacib qaydalar və meydançanın ölçüsü ilə tanış olaq. Meydançanın ölçüsü uzunluğu 28, eni isə 15 metrdir. Meydançada gördüyünüz bütün xətlər hər bir xəttin qalınlığı 5 santimetrdir. 5 santimetrdir. Meydançada görünən mərkəzi dairənin radiusu olur 1,80. Diametri yəni radius odur ki, yarım qövsüzsə yarısı, diametr isə bütöv sayılır. Bütöv şəkildə isə 3,60, 1,80. Başlayaq. Heyətlə tanış olaq. Heyətimiz 5 əsas, 7 ehtiyat olmaqla ümumi komanda 12 nəfərdən ibarətdir. Komandanın sayını soruşarsa 12 nəfər, əsas oyuncuların sayını soruşarsa 5 nəfər, ehtiyat oyuncular 7 nəfər. Bəs yaxşı, indi qulaq asaq, baxaq. Bizim meydanda oyunun başlaması üçün vacib olan əsas heyətimiz 5 nəfərdir. Yəni 5 nəfərimiz olmalıdır ki, oyun başlansın. Bəs yaxşı, bizim ehtiyat oyuncularımız nə üçündür? Ehtiyat oyuncular əsas oyuncuları əvəz etmək üçün nəzərdə tutulur. Yəni belə ki, hansısa oyuncunun zədələnməsi və yaxud da oyunu tərk eləməsi və yaxud da oyun zamanı performansının aşağı düşməsi zamanı biz bu 5 nəfərdən istənilən birini 7 nəfərdən olan oyuncu ilə əvəz edə bilərik. Əvəz etmə nə cürdür? Əvəz etmədə heç bir məhdudiyyət yoxdur. Hakimə bildirilir, oyunda top ölü olan zaman sərbəst şəkildə oyuncular bir-birini əvəz eləyə bilərlər. Bəs yaxşı, bizim ehtiyat oyuncuların və yaxud da əsas oyuncuların meydana gəlməyi mütləqdirmi? Bəli, bizim 5 əsas oyuncumuz mütləq meydanda olmalıdır. Oyunun başlanması üçün bizim 5 oyuncumuz meydanda olmalıdır, qeyd şərtsiz. Amma ehtiyat oyuncularımız meydana və yaxud da oyun zonasına gəlməyə bilər. Biz istəsək 2 ehtiyatla da gələ bilərik, biz istəsək 5 ehtiyatla da gələ bilərik, biz istəsək 0 ehtiyatla da gələ bilərik. Bəs yaxşı, əgər bizim 5 oyuncumuz yox, 4 oyuncumuz varsa, ehtiyat oyuncuları da gətirməmişik, bu zaman 15 dəqiqə müddətində əsas heyətin bərpa olunması üçün gözlənilir. Əgər 15 dəqiqə müddətində bizim əsas heyətimiz 5 nəfərlə bərpa olunarsa, oyun başlayır. Yox, əgər bərpa oluna bilmərsə, bu zaman komanda texniki məğlubiyyət alır, oyunu uduzmuş sayılır. Ümumiyyətlə, texniki məğlubiyyətdə belə bir şey var. İki halda texniki məğlubiyyət verilir. Bunu bu cür izah edeyim. Əgər bizim komanda birinci hal 15 dəqiqə gecikərsə, komanda 15 dəqiqə oyuna gəlməsə texniki məğlubiyyət alır və yaxud da komanda oyuna gəldi, 5 nəfərlə meydana çıxdı, daha sonra oyun gedişatında bizim oyuncular zədə səbəbindən, hər hansı bir səbəbdən oyunu tərk elədilər və bizim, belə deyək, ötürməyə heç bir oyuncumuz qalmadı. Yəni bizim bir dənə oyuncumuz qaldı meydanda. Əgər bizim oyun gedişatında digər oyuncuların çıxması nəticəsində bir dənə oyuncumuz qalarsa, 2-dən az, ötürməyə oyuncu olmadıqda bir dənə oyuncumuz qalarsa, komanda texniki məğlubiyyət alır. Bu zaman hallar nə cür verilir? Biz dedik ki, iki halda hallar fərqli verilir. Əgər komanda 15 dəqiqə meydana gəlmirsə, bu zaman uduzmuş sayılır. Hesab belə hesablanır. Qalibə 2 xal, məğluba 0. Məğluba yəni texniki məğlubiyyət alana 0 xal. Bəs yaxşı,
5 nəfərlə meydana çıxdıq, azlıqda qaldıq, texniki məğlubiyyət aldıq. Bu zamanda qalibə 2 xal, yəni digər komandaya 2 xal, texniki məğlubiyyət alana 1 xal verir. Buradakı fərqə fikir verin. Yenə deyirəm, bizim əgər 5 əsasımız oyuna çıxıb azlıqda qalaraq, yəni oyuna gəldi, meydanda oynadı, azlıqda qaldı, texniki məğlubiyyət aldısa, bu zaman bizə 1 xal verilir. Amma ümumiyyətlə biz oyuna gəlmədik. 15 dəqiqə gözlənilir. 15 dəqiqə gözlənəndən sonra biz yenə meydana gəlmədiksə, bu zaman yenə texniki məğlubiyyət alırıq. Ancaq burada 0 xal alırıq. Həmçinin 0 xalı hansı texniki məğlubiyyətdə ala bilərik? Bir də bizim heyətimizdə lipa tapılarsa, fərqi yoxdur. Oyun gedişatında və yaxud da oyundan sonra bizim heyətimizdə lipa aşkarlanarsa, yenə biz texniki məğlubiyyət alaraq 0 xalla qiymətləndirilir. Aha, gəldik hakim heyətinə. Hakim heyəti 7 hakim olur. Bunlardan 3'ü masa, 4'ü isə meydanda oyunu idarə edir. Hakimiyyətimiz necə oldu? 7 hakim olur, 3 masa, 4 meydan. Başlayaq. Bizim basketbolda saniyə qaydaları. Basketbolda 3, 5, 8, 14, 24 saniyə qaydaları mövcuddur. Nədir bu saniyə qaydaları? 3 saniyə qaydasından başlayaq. 3 saniyə qaydası rəqibin səbəti altında topsuz vəziyyətdə, diqqət edin, topsuz vəziyyətdə 3 saniyədən artıq dayanmaq olmaz. Bəs topla nə qədər dayanmaq olar? Topla bu halda dayanmaq olar ki, topu çiləmək şərti ilə tutmaq yox. Basketbolda belə bir şey var. Topu əldə tutdunsa, ya ötürmə etməlisən, ya topu səbət atmalısan. Yəni burada 5 saniyə qaydası aktivə girir. Onu indi izah edəcəm. Əsas məsələ bizə lazım olan 3 saniyə qaydası. Dedik ki, rəqibin səbəti altında topsuz 3 saniyədən artıq dayanmaq olmaz. 5 saniyə qaydası nədir? Bayaq da dediyim kimi, biz topu çiləyən zaman tutduq, 2 əllə topu tutduq, saxladıqsa, bu zaman 5 saniyə ərzində ya topu səbət atmalıyıq, ya ötürmə eləməliyik. Yəni, yenidən qayıdıb topu çiləmək olmaz. Həmçinin cərimə zərbəsi atışları zamanı, yan xəttdən topun oyuna daxil edildiyi zamanlarda 5 saniyə verilir. Əgər 5 saniyə qaydasına əməl olunmarsa, məsəl üçün cərimə atışıdır və yaxud da yan xəttdən topun oyuna daxil edilməsi 5 saniyə yox 6 saniyə icra olundusa, top bizdən alınır, rəqibə verilir. Bəs yaxşı 8 saniyə qaydası nədir? 8 saniyə qaydası oyun gedişatında belə deyim, 2 zona var, 2 yarım zona. Bu A komandasının yarım zonası, bu isə B komandasının yarım zonası. 8 saniyə ərzində top A komandasındadırsa, A komandası 8 saniyə ərzində topu öz yarım zonasından çıxarmalıdır. Diqqətlə qulaq asın, topu çıxarmalıdır. Heyət özü çıxmalı deyil. Belə bir qayda yoxdur. Burada çox adam çaşır. Çünki bəzi adamlar fikirləşir ki, 8 saniyə ərzində heyət bu xətti keçməlidir. Xeyr, top xətti keçməlidir. Heyətimiz burada 1 nəfər, 2 nəfər və yaxud da hamısı qala bilər. Top çıxmaq şərti ilə. Bəs yaxşı, sual çıxır ortaya ki, biz vaxtında çıxa bilmədik və yaxud da çıxandan sonra geriyə ötürmə edə bilərikmi? Xeyr, biz vaxtında çıxmalıyıq və geriyə ötürmə etməməliyik. Əgər edəriksə, bu zaman sayılır zona faulu. Zona faulunda heç bir cərimə tətbiq edilmir. Bu halda top bizdən alınır, verilir rəqibə. Rəqib topu hardan başlayır? Rəqib topu mərkəzə yaxın olan hissədən, yan xəttdən, bax bu hissədən, mərkəzə yaxın olan hissədən, yan xəttdən topu oyuna başlayır və yenə burada 5 saniyə qaydası tətbiq olunur. Rəqib topu buradan, dedik, yan xəttdən başlayanda 5 saniyə ərzində topu başlamalıdır. Həmçinin burada bir nüanslar var. Yan xəttdən top başlanan zaman
birbaşa səbətə atılan toplar qeydə alınmır. Əgər birbaşa səbətə top atılarsa və qol olarsa, belə deyək, xal qazanılarsa, xal qeydə alınmır. Birinci, 24 saniyə qaydasını izah edeyim, sonra 14 saniyə keçərik. Bunlar bir-birinə bağlıdır, ona görə birinci 24 saniyədən başlayaq. 24 saniyə qaydası nədir? Basketbolda hər bir komanda üçün top tutulduqda, yəni top əgər A komandasındadırsa, A komandası üçün hücuma 24 saniyə verilir. 24 saniyə ərzində hücum yekunlaşmalıdır. Əgər 24 saniyə ərzində hücum yekunlaşmırsa, səbətə top atılmırsa, bu halda da cərimə tətbiq edilmir, top bizdən alınır, verilir rəqibə. Bəs yaxşı, 14 saniyə qaydası nədir? 14 saniyə burada işə düşür. Nədir burada işə düşməyi? Biz hücuma gedən zaman, A komandası hücuma gedən zaman bizim 24 saniyəmiz var. 24 saniyədən vaxtımız gedir. Biz topu buradan götürmüşük, gəlmişik B komandasının zonasına. Bizim belə deyim, artıq qalıb 24 saniyədən, məsəl üçün 17 saniyəmiz qalıb. 17 saniyədə biz topu atdıq səbətə. Top səbətdən keçmədi. Yəni səbətə dəydi, qayıtdı və topu biz tutduq. Əgər top səbətə dəyib qayıdarsa və topu biz tutarıqsa, bu halda saniyə istəyir 17 olsun, istəyir 20 olsun, istəyir 24 olsun, fərqi yoxdur. Əgər 14-dən yuxarıdırsa saniyə, 18-də atdıq, dəydi səbətə biz tutduq, 15-də atdıq, dəydi səbətə biz tutduq və yaxud da 22-də atdıq, səbətə dəydi, biz qayıtdıq, tutduq topu. Bu zaman saniyə avtomatik düşür. 14 saniyə. Artıq bizim, belə deyim, 17, 18, 20 saniyəmiz yox, 14 saniyəmiz qalıb hücumu bitirmək üçün. Bayaq 24 saniyə verilmişdi. Biz 24 saniyənin, yenə deyirəm, 17-18-ci saniyəsində topu səbətə atdıq, qayıtdı, biz tutduq. Yenə biz tutduq, rəqib yox, biz. Rəqib tutarsa, rəqib üçün 24 saniyə açılır. Biz tutarıqsa, bizim saniyəmiz neçə idisə, 14-dən yuxarı neçə idisə, düşür olur 14-də. Həmçinin belə bir qayda da var. Bizim 14-dən aşağı olan saniyələrdə, məsəl üçün, eyni epizod 5-ci saniyədə və yaxud 7-ci saniyədə, 12-ci saniyədə baş verdi. Yəni nədir? Məsəl üçün, biz 5-ci saniyədə gəldik, səbətə top atdıq, top səbətə dəydi, qayıtdı, topu biz tutduq. Bu halda da saniyə qalxır olur 14 saniyə. Bayaq dediyimiz kimi, əgər 14-dən, qısa konkret, 14-dən yuxarıki saniyələrdə bu proses baş verərsə, düşür olur 14. 14-dən aşağıki saniyələrdə baş verirsə, bu zamanda qalxır saniyə olur 14. Hissələr haqqında danışaq. Basketbol 4 perioddan 2 hissədən ibarətdir. Hər bir period 10 dəqiqə oynanılır. Bu cür izah edeyim. Birinci period 1, ikinci period, üçüncü period, dördüncü period. Bu bizim oyunumuzun hissə və periodlarıdır. Belə deyək, bizim birinci periodda 10 dəqiqə, ikinci periodda 10 dəqiqə, üçüncü period 10 dəqiqə, dördüncü period 10 dəqiqə, cəmi olur 40 dəqiqə. Bizim oyunumuz davam edir ümumi 40 dəqiqə, hər biri 10 dəqiqə olmaqla davam edir. Bəs yaxşı, bu bizim olduğu periodlar. Bizim hissələrimiz nədir? Hissələrimiz bu cür olur. 4 dənə periodu bölürük 2 hissəyə. Bu bizim oldu hissəmiz. Bu oldu bizim birinci hissəmiz, belə deyək. 1 ilə ikinci period olur bizim birinci hissəmiz. 3 ilə dördüncü period olur bizim ikinci hissəmiz. Əgər bizdən soruşsa,
basketbol oyunu neçə hissədən ibarətdir? Biz deyirik ki, basketbol oyunu 2 hissədən ibarətdir. Bizdən soruşsa basketbol oyunu neçə dəqiqə davam edir? Basketbol oyunu 40 dəqiqə davam edir. Çünki hər bir period 10 dəqiqədir. Bizdən soruşsa basketbol oyunu neçə perioddan ibarətdir? 4 perioddan, hər biri 10 dəqiqə olmaqla 4 perioddan 2 hissədən ibarətdir. Gələk indi hissə arası fasilələrə. Hər bir hissə arasında ümumi bu hissədir. Dedik 2 yerə bölündü də 2 hissə. Bu hissə arasında bizim böyük dəqiqəmiz olur 15 dəqiqə fasilə. Bizim hissəmiz arasında oldu 15 dəqiqə fasilə. Periodlar arasında belə deyək, 1 ilə 2-ci periodun arasında olur 2 dəqiqə fasilə. Həmçinin 3 ilə 4-cü periodun arasında olur 2 dəqiqə fasilə. Bunlar arasında olur 2 dəqiqə fasilə. Aha. Yenə deyirəm, diqqətlə qulaq asın. Periodlar arasında fasiləni soruşur. 1 ilə 2-ci period arasında 2 dəqiqə, 3 ilə 4-cü period arasında 2 dəqiqə, 2 ilə 3-cü period arasında 15 dəqiqə. Niyə 2 ilə 3-cü period arasında 15 dəqiqə oldu? Çünki 2 ilə 3 bizim hissəni bölür, hissənin arası sayılır. Yəni bizim hissə düşür 2 ilə 3-ün arasına. Birinci period, ikinci period bitdi. Artıq biz gedirik 15 dəqiqə fasiləyə. Gəlirik ikinci hissədə 3 ilə 4-cü periodu oynayırıq. Periodlar arasında 2 dəqiqə fasilə, hissə arasında 15 dəqiqə fasilə. İndi isə dedik bizim 4 periodumuz var. Burada basketbolda time-outlar var. Time-outlar nə cürdür onu izah edeyim. Time-outlar ümumiyyətlə time-out nədir onu izah edeyim. Time-out fasilədir, kiçik fasilədir. Oyun zamanı məşqçi tələb eləyə bilər, oyuncular tələb eləyə bilər və time-out götürülür. Hər iki komanda gedir fasiləyə, sonra qayıdır. Time-outun müddəti nə qədərdir? Hər bir komanda belə deyim və yenə hissəni ayıraq. Bu bizim birinci hissə, ikinci hissə, həmçinin periodlarımız. Hər bir komanda birinci hissədə 2 time-out götürə bilər. Hər bir komanda, bax yenə deyirəm, birinci hissədə 2 time-out götürə bilər. Vaxtları, hər birinin vaxtı 60 saniyə, yəni 1 dəqiqə. Hər bir komanda biz bu 2 time-out'u istəsək birinci periodda götürərik, istəsək ikinci periodda götürərik. Bu şərtlə ki, birinci hissədə götürmədiyimiz time-out'u növbəti hissədə götürə bilmərik. Çünki hər hissənin özünün time-out'u var. Bizə birinci, ikinci periodda birinci hissədə 2 time-out verilir. Üçüncü, dördüncü periodda ikinci hissədə bizə 3 time-out verilir. Hər birinin vaxtı da 1 dəqiqə olmaqla. Həmçinin bizim bu hissələrdə götürmədiyimiz əsas hissə gedir də. Bax bizim 4 dənə periodumuz əsas hissədir. Bizim bu 4 dənə periodda əsas hissədə götürmədiyimiz time-out götürməmişik, istifadə eləməmişiksə, biz bunu əlavə hissədə istifadə eləyə bilmərik. Yəni əlavə hissəyə nə cür olur, nə cür gedilir? Əgər hesab bərabər olarsa, heç hesə olarsa, biz gedirik əlavə hissədə oyunun taleyini həll etməyə. Bu zaman 5 dəqiqə fasilə verilir. 5 dəqiqədən sonra 5 dəqiqəlik oyunlar başlayır. Bu da 5 dəqiqəlik oyunlar müddətsiz gedir. Yəni müddətsiz nədir? Basketbolda heç hesə anlayışı olmadığına görə qalib müəyyənləşənə qədər bu proses davam edir. Yəni 5 dəqiqə fasilə, 5 dəqiqə oyun. 5 dəqiqə oyun. Növbəti 5 dəqiqədə qalib müəyyənləşmədə yeni heçəs oldu. Yenə növbəti 5 dəqiqə fasilə, 5 dəqiqə oyun. 5 dəqiqə fasilə, 5 dəqiqə oyun. Bu proses o qədər gedir ki, biz qalibi müəyyənləşdirməliyik. Yenə deyirəm, basketbolda heç heçə anlayışı olmadığına görə
qalib mütləq əlavə hissədə müəyyənləşməlidir. Belə bir şey mümkünsüzdür. Gələk indi faullara. Bizim basketbolda bir neçə faul növümüz var. Başlayaq. 1. Hücum faulu. Hücum faulu. 2. Texniki faul. Texniki faul. Sonra gəlirik qeyri-idman faulu. Qeyri-idman faulu. Yenidən deyirəm, hücum faulu, texniki faul, qeyri-idman faulu və gəlirik diskalifiyə faulu. Diskalifiyə faulu. Nədir bunlar? Hansı cəza tətbiq olunur, hansına cəza tətbiq olunur? Başlayaq. Hücum faulu. Hücumçunun ümumiyyətlə birinci faul nədir ona baxaq. Faul odur ki, oyun zamanı, oyun gedişatında oyunçulara qarşı kobudluq və yaxud da təmaslı, təmassız fərqi yoxdur. Bu cür qayda pozuntuları olunarsa, oyunçular faulla cəzalandırılır. Nədir bunlar? İzahına başlayaq. Hücum faulu. Əgər bir oyuncu hücum faulu edərsə, heç bir cəza tətbiq edilmir. Sadəcə top bizdən alınır, verilir rəqibə. Hücum faulu nədir? Hücumçunun hücuma getdiyi anda etdiyi yüngül faullardan söhbət gedir. Təbii ki, hücumçu hücuma getdiyi zaman belə deyim, hansı oyunçunu qəsdən bilərək yumruq vursa, yıxsa bu hücum faulundan çıxır, olur diskalifiyə faulu. Buna görə də hücum fauluna heç bir cəza verilmir. Top bizdən alındı, verildi rəqibə. Gəldik texniki faula. Texniki faul bilərəkdən oyun epizodunun pozulması da deyə bilərik. Məsəl üçün, rəqib potensial hücumu var, söhbət topu səbətə atmaqdan getmir. Potensial bir mövqesi var, hücumu var. Mən bilərəkdən onun qarşısını alıram. Bu halda hakim rəqibə bir cərimə atışı atmaq şansı verir. Belə bir epizod olarsa, rəqib gəlir, bir cərimə atışını atır. Hardan atır cərimə atışını? Gəlir, burada 5.80'lik nöqtədən səbətə cərimə atışı atır, bir cərimə atışı atır. Bəs yaxşı, biz növbəti dəfə, burada yenə deyirəm, bax, birinci texniki faulda, yox, bunu səhv yazmışam bura. Texniki faul üçün idi o. Birinci texniki faulda bir cərimə atışı, 5.80'likdən bir cərimə atışı, dedik hücum faulunda cərimə atışı yoxdur, cəza yoxdur, top bizdən alındı, verdi rəqibə. Texniki faulda bir cərimə atışı 5.80'dən atılır. Əgər bir oyuncu yenidən ikinci texniki faulu da eləsə, mən artıq bir dənə texniki faul almışam, rəqib də bir cərimə atışı atıb. Yenidən bir də mən texniki faul eləyirəm, mən texniki faul eləyirəm, rəqib yenə bir cərimə atışı atır və mən oyundan kənarlaşdırılıram. Hakim məni cəzalandırır. Oyundan kənarlaşıram, rəqib də cərimə atışını istifadə edir. Bəs yaxşı, qeyri-idmanda nə cürdür? Qeyri-idman faulunda bir oyuncu bir dənə qeyri-idman faulu edirsə, artıq bir dənə qeyri-idman faulu mən etdimsə, bu zaman 2 cərimə atışı ilə. Texniki faulda 1 idi, bir dənəsini elədim, bir dənə idi. Amma qeyri-idmanda mən 2 dənə cərimə atışı ilə cəzalandırılıram. Qeyri-idman faulu nədir? Qeyri-idman faulu idmançıya yaraşmayan hərəkətlər deyilir. Bilərəkdən təhqir olunması, söyüş söyülməsi və ya aqressiv hərəkətlər, təmas yox da, yəni biri var aqressiv hərəkət,
biri var yoldaşın, rəqibin üstünə yerimək və yaxud da bir başqa bir hərəkət etmək. Biri də var ki, artıq vurmaq, itələmək qəsdən. Bunlar deyəcəm gedir olur diskalifiyə. Bu oldu qeyri-idman faulu. Biz bir qeyri-idman faulu eləyəriksə 2 cərimə atışı ilə cəzalandırırıq. 2 dənə qeyri-idman faulu eləyiriksə, 2 dənə qeyri-idman faulu eləyirsə, yenə 2 dənə cərimə atışı verilir. Gəlib buradan 2 dənə cərimə atışı atılır. Rəqib bizim səbətə 2 cərimə atışı atılır. Həmçinin mən oyundan xaric edilirəm. Bəs yaxşı, diskalifiyə necədir? Diskalifiyə ən ağır cəza sayılır. Artıq bir diskalifiyə kifayət edir ki, oyuncu oyundan kənarlaşdırırsın. Diskalifiyə nədir? Diskalifiyə qəsdən, bilərək, kobud şəkildə həm hakimə, həm oyuncuya, həm nə bilim tamaşaçılara ola bilər, azarkeş ola bilər. Bilərəkdən edilən kobud qayda pozuntusu. Bilərək itələdim, bilərək vurdum, yıxdım və yaxud da başqa bir hərəkət. Bu zamanda artıq bir dənə oldusa oyuncu kənarlaşır və yenə 2 cərimə atışı rəqib tərəfindən gəlir, atılır.